Hər kəsə salam, necəsiz? İnşallah ki, hər biriniz yaxşı olarsınız. Şükür Allah'a, mən də yaxşıyam. Sağalmışam. Üstünüzə sağlıq. Neçə gün grip oldum, səsim batmışdı. İndi isə şükür Allah'a yaxşıyam. Yaxşı ikən də dedim, neçə vaxtdır market alış-verişinə çıxmırıq. Market alış-verişinə gedək, evdə çatışmazlıqlar var. İndi market alış-verişinə gedəcəyik. Yəqin ki, marketdə çəkmərəm. Evə qaydanda sizin üçün nələr aldım çəkib paylaşaram. Hər də evdəyik, evə qaydərkən uşaqlar üçün də pizza ilə döner aldıq. Həm şeyini yerdən alırıq. Oranın nəsə təmizliyinə inanıram. Dönerləri də çox gözəl olur, içində ət bol olur. Onun üçün hər zaman eyni yerdən alırıq. bu şəkildə et içində buldu. Uşaqlar yeməklərini yesinlər, mən də keçimsən aldıqlarımı göstərim. Bu səfər duru yağ olaraq Yonca markası götürdüm. İki dəfədir ki bu duru yağdan alıram. İnşallah ki bəyənərəm. Qatlaşdırılmış süd götürdüm. Ketchup götürdüm. Xanımlar artıq ketchup aldığım zaman qapağını açab altını yoxlayıram. Çünki bir dəfə almışdım, evə gəldim, ağzı açıq idi. Ona görə artıq yoxlayıram və hər dəfə ancaq bizim süfrə keçindən istifadə edirəm. Süt götürdüm. Bizim evdə süd çox işdənir, həm şirniyatlarda, həm də uşaqlara yatarkən süd verirəm. Marka olaraq fərqi yoxdur, hansı endirimdədir, o marka süddən istifadə eləyirəm. Xanımlar, belə bir şeyi gördüm iki dəfə, doktor ötkərin turşu kur. Belə bir paketin içində bir şeydi turşulara tökürsəm, inşallah ki istifadə edib sizinlə də nəticəni bölüşəcəm. Elə bahalı bir şey değildi, 60 qəpi idi, onun üçün aldım. Yoxlayıb sizinlə də nəticəni bölüşəcəm. Xanada ilk dəfə gördüm bazar storda nömrə 1-in ev yoxasıdır. Buna da ilk dəfə aldım. Dadı çox dadlı idi. Onu da deyim, yop yumuşaq idi. Qatıq, qaymoq. Qaymağı julien hazırlayacağam, onun üçün almışam. Holland pendiri. müşarla olon aldım. 1 manata düşürdüb, səfər 15 manat idi, rol, endirim düşməmişdi deyə 2 dənə belə palaca paket götürdüm. Mayonez, bu da endirimdə idi, 3 manata düşmüşdü. Cavallı salata hazırlayacam, onun üçün az miqdarda 200 qram cavallı götürdüm. Yumurta 15-li Bunlar bu qab yeməyi də ilk dəfədir ki alıram. Yaginki yaxşı olar, böyük həcmdədir, endirimdə idi. Onun üçün bunu götürdüm. İnşallah ki bəyənərəm. Belə bir düyü götürdüm. Bu da endirimdə idi kartof, soğan 5 kiloluk Anadolu unu, hər zaman Anadolu unu istifadə eləyirəm. Şirniyyatlarda da, xəmir xörəklərində də çox yaxşıdır undu. 5 kiloqram şəkər tozu gülüm. Həmişə Azər şəkərinkini alırdım. Onda Azər şəkər yox idi. Ona görə gülüm götürdüm. Xanımlar, onu da deyim ki, hər şeyin qiyməti dəhşət dərəcədə günü-gündən qalxır. Bizim evin vazgeçilməzi tamla şokolad. Kakao. Bunu da iki dəfə aldım xanımlar. Köftə harca gedir. Kotlet eləyəndə içinə tökəcəm. Sonra belə bir şey aldım, paniharcı. Uşaqlar naqətə falan qızartmalar çox sevinirlər. Onun üçün aldım, istifadə eləyib sizə də deyərəm. Yenə bir kakao, kakao saldım birniyə fikirləcəm bu yaxınlarda, sizinlə də paylaşacağam. Kekli yotu, üzdə kekli yotunu ancaq pizzanın sousunda istifadə eləyirəm. Və vacil keçilməzin, doktor Ötkərin quru mayası, 6 paket qalmışdı son olaraq, altısını da götürdüm. Çünki çox vaxt tapa bilmirəm. Şekerli vanilin və qabartma tozu ötkür ötkərin ki bir ədəd qalmışdı deyib hakimaya götürdüm və 2 ədəd də qabartma tozu. Daha sonra Totre bazmartları mağazasından belə bir hərflər aldım, 6 manat 50 qəpiyə. İçində hər bir hərflər var qoşuma gəldi, götürdüm. Tort falan bişirəndə üstünə ad yazmaq üçün marzipan çündü bu. İnşallah yoxlayanda sizinlə də paylaşaram. 2 ədəd bişirmə kağızı götürdüm. Daha sonra belə bir kvadrat gəlib götürdüm. Bunun məndə yumrusu var amma kvadrat forması yox idi. Bu da yumru kimi açılıb yığılandı, böyüyür həm də kiçilir eninə, həm uzununa. Bu şəkildə amma hündürlüyü çox deyil, azdır. Mən bunu sir salat hazırlamaq üçün götürdüm. Bir salat qabı götürdüm, qaşıqlı, çox xoşuma gəldi. Qaşıqları da möhkəmdir. Al marketdən aldım bunu. Belə bir dördlü şəxs qabaldım. Səhifəmdə də paylaşmışam artıq. İçində julien hazırladım. İkilərkən tərəddüd eliyirdim, birdən fırında çatlayar falan, amma heç bir şey olmadı. Çox xoşuma gəldi. Və nəhayət ki, güllərim üçün dibçək aldım. 1 kilolitrlik, 1 5 litrlik. Düskunka olaraq düskunlarını eyni seçirəm, sadəcə rənglərini fərqli seçirəm. Bu da iri olanda, iri gülümçün almışam, bunu da kiçik. İnşallah bu gün sizlə birlikdə gülləri də əkərik. Xanımlar, aldıqlarım bu qədər. Here Xanımlar evdə hazır yuqam var idi. Onun üçün uşaqlara tez börek hazırladım. Hazır yuxadam. Yesinlər. Burda məndə ıspanaqdır, 4 dəstə və üstünə pendir sürtkəzdən keçitmişəm. Yuxaları 4 yerə bölürəm. Ətlə duz vurmadım, çünki həm pendir duzludur, həm də güyərtiyə duz vuran zaman sulanır. Və bu şəkildə yuxuların arasına qoyub bükürəm. nümlər hamısını büktüm, hazırladım. Məndə böyük şüşə qab var idi, onun içində hazırlayacam çünki yuqalarım çox oldu. Bu şəkildə şüşə qabıma yerləşdirirəm, üzərinə sos hazırlayacam. üs üçün 2 yumurta 100 qram duro yağ bir stəkanda süddən istifadə eləyirəm. Yaxşı-yaxşı qarışdırıb böreklərimin üzərinə əlavə edəcəm. sonda üzərinə çörəy otu səpirəm. 180 dərəcəlik sobada 20-25 dəqiqə bişirirəm. Böreyim hazırdır. Çox gözəl, yumuşaq alındı, üzəri xırçıllı, içərisi isə yup yumuşaqdır. Uşaqlar, böreklərini yesinlər. Mən də uşaqların pastellərini dəyişmişdim, atım yumağa. Daha sonra evləri yığışdıracağam. dəpilisolasladım, sildim. Keçdim axşam yeməyini hazırlamağa. 2 böyük sümüklü ətim var idi, onu qoydum qaynasın. Borş bişirəcəm axşama. Soğanı qoruram. Bir kökü və bir çuğunduru çörəkdən keçirdirəm. qızılı rəng alanda üzərinə çox az tomat pastası əlavə edirəm. Çox az tomat pastası ilə birlikdə qovurub üzərinə süd kəsdən keçirdiyim köklə çuğundur əlavə edirəm. 15 dəqiqədə belə bişirdikdən sonra ətün suyunu əlavə edirəm. kartoflarını əlavə edirəm. Ətləri də sümükdən ayırıb içənə əlavə elədim. Və çox az Kələm toğri biçin atıram. 2 daha çox sulu olsun və altını söndürdükdən sonra üzərinə bir dəstə cəfəri əlavə edirəm və qapağını örtürəm. 15 dəqiqə qaldıqdan sonra torşumuz hazırdır. Çomuz hazırdır. Güllərimi də yeni qablarına əkirəm. şəkildə oldu. Məncə çox gözəl oldu. Güllərim də qablarına yaraşdı. Qablar da güllərimə yaraşdı. Mən çox bəyəndim. Hələ ki güllərimi çöldə saxlayıram. Hava soyuyanda mətbəxə keçirdəcəm. Artıq axşamdır xanımlar. Bütün işlərimi bitirdim. Bir tək qaldı uşaqların dolabı. Quranı da yığışdırım və uşaqları yatızdıracağam izdə dolabın vəziyyəti 2 gündən bir bu şəkildədir. Hər dəfə yığışdırıram. Uşaqlar bir kişiyə götürəndən sonra eyni vəziyyət alınır. Sizdə də belədirmi? Uşaqların dolabını da yığışdırdım. Məni izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allah hamanət olun. Sağ olun. Videomu bəyəndisəniz kanalıma abunə olub şərh yazmağı videonu like etməyi unutmayın. Allah amanında hər birinizə sonsuz təşəkkürlər. Sağ olun.